Bugün 329 330 mil, yani haradasa 530 kilometr yol gedəcəm. San Francisco'ya dostum gilə yeni ili keçirməyə gedirəm. Yolda harada maraqlı yerlər görsəm sizinlə çəkib paylaşacağım. Bir gözəl bir video hazırlamağı düşünürəm. Görək nələr baş verir. Santa Barbara'dayım. Burada maraqlı bir yer var. Həm okean sahili, həm də ki yaşıllıq bir yer gördüm. Görək, həm də maşınlar var indi ətrafı çək. Belə bir yer. Çox vaxtımı itirib qabağa okean tərəfə getməyim yani. Haradasa bir saat yarım, 2 saat da yaxın yol gəldikdən sonra Santa Barbara şəhərinə çatdım. Bizə qəşəng palmalar, həm də qabaqda okean var. Qəşəng maraqlı yerlər var. Bir arxa kamera ilə çəkək. Dayı 20 aşağısında, onun arxasındakı da bizim maşın. İndi o tərəfə gedəcəm. Orada restoran var, görək nə var yeməyə. Qəşəng yerdir, maraqlı yerdir. Sakit yerdir. Amma gəzmək üçün saxlayır, yəni park edir, burada gedir, ora gəzirlər. Xoşum gəldi burada. Güzel eğlenceli. Yani buraya hamı istirahate gelir tabii ki. Okyan sahiline, ama burada da uşaqlar da istirahatını, eğlencesini böyle kesirirler ve çok maraqlıdır. Çok güzel bir yer hazırlayıblar uşaqlar için. Yani görüş balacı uşaqlar da kask da yani helmet deyirler İngilizce'de. Helmet kaskı da takıblar. Bu qaqam var ki daha Qalq, alın bələ sənə ki nəsə. Santa Barbara'da bir pier var. Geçen gözəl okean üstündə bir pier var. Turistlər çoxdur yəni, daha artıq çoxdur. Burada da pierdə çox nə qədimi restoranlar var. Maşın parkingi və restoranlar. Burada yenə həmin. Burada. Maraqlı gözəl yerdir burada. Santa Barbara. Hey, come here. You look like a music one. Yolumuzun üstündə Santa Barbara'da zeytun kafesi var. Zeytun restoranı. Bura döndük və kebab sipariş verdik. Düzdür, restoranda qiymətləri bilmirik burada nə qədərdir, amma yeməklərdən də bizə ən uyğun, yəni mətbəximizə ən uyğun olanı kebabdır. Yanında bizim süzməyə oxşan bir sarımsaqlı bir şey var. Yiyib baxacaq. Burada noxudun üyüdülmüş forması var. Bir də lavaş var.
Diğerlerde lüle kebabdı, tavuk kebabıdı, bir de tike kebabı. Bu arada bu kebablar çok tatlıdır, yani oldukça tatlıdır. Ben bundan evvel böyle bir tatlı kebabı dostumla yemiştim Los Angeles'ta. O da İranlıların restoranıydı ama bu da çok tatlıdır. Burada Lebanon, yani Libya'nın restoranıdır, Libyanlıların restoranıdır. Çok tatlıydı, yani çok güzel bir şey ve eti falan hamısını inceledim. Burada görürsün yakin ki çok tatlıydı. Yolunuz düştü Santa Barbara'ya, Zeytun restoranını mesela görürüm. Restoranın özü de çok geçen location'dır. Hem sakitti, hem çok huzurlu bir yerdi. Bir de bu sağ tarafta böyle şelale gibi bir yer var. Suyun sesinden yani çok lezzet edeyim. Asıl böyle, böyle diye dağ abu havası yaradı. Dağdaki dağ restoranlarında iyi bir şey abu havası yaradı. Çok geçmedi yani. Ortada da bir tane şelale var. Şelale deyende yani fontan var ama işlemir. Özü de sakit yerdi. Çok yani isti yok. Çok soğuk değil. Süper. Gün batımı için böyle bir muhteşem bir yere gelmişim. Çeçeğe göre çok kaşen bir yerde. San Francisco, Los Angeles turum hala da devam ediyor ve hal-hazırda Santa Cruz şehrindeyim ve Santa Cruz'a geldiğimde, yani bu yolu keçtiğimde, ümumiyyətlə Los Angeles'dan San Francisco'ya geldiğimde bazı yerlerde 1 numaralı highway ve bazı yerlerde 101 numaralı highway'den keçtim. 101 numaralı highway, yani belediyede büyük yolda highway, yani sürətli yol deyirlər. Bu dağlı yollarla keçir əsasən, amma sürətlidir. Yani çünki tez gedib gəlmək üçün o yoldan istifadə eləmək olar. Amma əgər istəyirsinizsə daha mənzərəli, daha görməli yerlərlə getmək istəyirsiniz, bu
Bu zaman mən tövsiyə edirəm ki, əgər San Francisco-dan Los Angeles-a gedirsə, bir nömrəli highway-i seçərsiniz, bir nömrəli ilə gedərsiniz. Və hal-hazırda bu arxamda gördüyünüz yerdə bura Broadway Walk-dur. Hansı ki, Santa Cruz-un ən görməli yerləri sırasında birinci yerdədir. Və bura restoranlar, ticaret mərkəzi, əyləncə mərkəzləri olan yerdir. Kazino falan, hər şey burada var yəni. Hal-hazırda səhər-səhərdir, saat 10-dur. Yəni, mən San Francisco-dan Los Angeles-a gedirəm və burada turistləri indi görməyə bilərsiniz. Yəni, az turist gözə çarpa bilər. Santa Cruz Beach. Arxamda gördüyünüz bu Boardwalk yazılıb restorandır, daha doğrusu night klubdur, gecə klubu, laser şovlar falan, müxtəlif əyləncə mərkəzləri var. Angeles'a gedən yolda Monterey şəhərində dayanmışam. Buranın da çox gözəl okean sahili, yəni sahil şəhəri olduğunu dedilər və gözəl balıq restoranları olduğunu dedilər. Ona görə gəldim. Həm okean sahilində bir təmiz hava alım, biraz yuxum gəlirdi. Həm də ki, biraz gəzim görə necə yerlərdir. Taxta evlərlə, ətrafda bütün hamısı taxta evlərdir, bu gördüyünüz bütün evlər. Yəni, bu tərəfdəkilər yəqin ki, taxtadır, bilmirəm. Amma gözəl mənzərəli evlərdir. Day-day da evindən baxır bütün dənizə. Maraqlı yerdir, qəşən yerdir. Yolda Starbucks-dan kofe almaq üçün dayandım. Thank you.
yolda maraqlı bir yer gördüm, Santa Maria. Burada maşın racingleri gelir, yani uçaklar için motor racingdir. Yəqin ki, səslə eşidirsiniz. Wow. Başı yarış gedir burada. Sürün xalaoğlu, sürün. Burada maraqlı əyləncə mərkəzinə gəldim. Uşaqlar üçün, böyüklər üçün əyləncə mərkəzi, həm də kafetariya var. Sol tərəfdən gözəl görünüşlü, Disneyland görünüşlü bir yerdir, həm də parkingi, parkı falan çox gözəl görünür. Splash Island deyilən bir yerdir. Splash adası. Maraqlı yerdir. Keçən gördüm. Burada gözəl bir şəhərcik var. Daha doğrusu evcik var. Girişi falan uşaqlar üçün gözəl hazırlanır. Burada bir qala formasında bir yer var. İçində bayrağından falan. Maraqlı bir yerdir. Sonra burada yenə başqa bir uşaqlar üçün gözəl bir yer var. Bir sözlə mükəmməl bir yerdir. Yəni çox gözəl bir yerdir. İçəridə əyləncə mərkəzləri var. Orada gedəcəm. Görüm özümə uyğun, yaşa uyğun nə var, nə yox. Gəzməyə. Buralar da qəşəng, super.